Bugündən qalınlığı 15 mikrona qədər olan polietilen torbaların ictimai yaşa və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilib. Bununla bağlı ətraf mühitin mühafizəsi haqqında qanuna edilmiş dəyişikliklər qüvvəyə minib. Sənəd ölkə prezidentinin 2019-cu il 7 fevral tarixli Azərbaycanda plastik qablaşdırma tullantılarının ətraf mühitə təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planına əsasən hazırlanıb. Qalınlığı az olan plastik torbalar çürüməyə qarşı davamlı olduğu üçün təbiətin çirklənməsində daha böyük rol oynayır. Sənədə əsasən qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, habelə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, bıçaq, boşqab və stəkanların sahibkarlar tərəfindən idxalı, istehsalı, ticarət, ictimai yaşə və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilib. Bu məhsulların satışı və istehsalı idxalına nəzarət isə idxalı ilə bağlı Gömrük Komitəsinə və Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, istehsalı ilə bağlı nəzarət məsələləri İqtisadiyyat Nazirliyi və Ekologiya Nazirliyinin aidiyyatı qurumlarına, marketlərdə satışı və verilməsinə isə nəzarət İqtisadiyyat Nazirliyinin aidiyyatı qurumlarına tapşırılır. Yəni, fərmana əsasən, İnzibati Xətalar Məcəlləsində edilmiş dəyişikliyə əsasən, bu qanun tələblərinin pozulmasına görə vəzifəli şəxslər 1000 manatdan 1500 manata dək, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata dək cərimə olunur. Əgər inzibati xəta bir il ərzində təkrar törədilərsə, birinci halda 1500 manatdan 2000 manata dək, ikinci halda isə 4000 manatdan 5000 manata dək cərimə olunur. Eyni zamanda inzibati xətanın obyekti olan məhsullar da müsadirə olunur. Qanun polietilen torbalara münasibətdə 2021-ci il yanvarın 1-dən digər bir dəfəlik istifadə üçün nəzərdə tutulan məhsullara münasibətdə isə 2021-ci il iyulun 1-dən qüvvəyə minir.